işe başladım. Ve benim ilk işlerimden biri de acenturayla tanıştık oldu ve belli bilirsiniz arxiv bağlıydı. Arxivin açılmasına imkan verilmedi. Sülhəddin Əkbərin özü için belə arxiv bağlı oldu. Bunu da mən ilk dəfədir mən açıqlayıram. İnqilab Komitəsi tərəfindən möhürlənmişdi. Və əslində bu qanunsuz idi. Biz istədiyimiz vaxt oranı açıda bilərdik, amma siyasi rəhbərlik buna razılıq vermirdi. Bu ölkənin siyasi rəhbərliyi, sizin komanda. Bəli, və mən onun tələb etdim, gətirdilər. Və oradan onun əsasında mən araşdırmalara başladım və bəlli oldu ki, yeni hakimiyyətdə, bizim bugün də milli hakimiyyət dediyimiz hakimiyyətdə milli olmayan, tam tərsinə, zamanında KQB ilə əməkdaşlıq etmiş çoxlu sayda və rəhbər vəzifələr rolunda şəxslər. Həm qanunverici, həm icra hakimiyyətində olan, ən yüksək vəzifədə olan şəxslər haqqında məlumatları topladım və bu barədə müəyyən bir əlimlə siyahı tərtib elədim ki, heç yerdə bir izi qalmasın. Yəni bu çox məxfi bir məsələ idi və birbaşa prezidentə mərz elədim. Prezident həmən mənə cavab vermədi və mən həftələr gözlədim. Aylar gözlədim. Narahat olmağa başladım. Yəni yaranmış vəziyyətdə. Mən prezidentə mərz eləyirəm konkret adlarla. Bu şəxslər yüksək vəzifələr tutur. Bunlarla bir yerdə Azərbaycanda milli dövlət qurmaq mümkün deyil. Demokratiya da qurmaq mümkün deyil. Və bu adamlar müstəqil hərəkət eləyə bilməzlər, çünki zamanında çox konkret. Bu adamlar əməkdaşlıq eləyiblər və bu gün də Rusiya onlardan istifadə eləyəcək və onları təzyiq eləyəcək. Baxın, nə nazir dəyişdirilir, nə arxiv açılır, nə də həmin şəxslər haqqında hansının ki, mən siyasi prezidentə təqdim edirəm, hər hansı bir ölçü götürülmür. Üstəlik, mənim ətrafımda iş başlayır. Məndən xəbərsiz kadrlar təyinatları başlayır. Əvvəlki kimi mənə informasiya axını gəlmir, informasiya axını yavaş-yavaş məhdudlaşmağa başlayır. 93-cü fevral ayından sonra hadisələr tamamilə başqa istiqamətdə getməyə başlayır. Bir dəvət olundum, dedilər prezident çağırır. Keçdim, tam arxası mənə olan yaşlı bir adam oturmuşdu, tanımırdım həmin dövrə qədər. Mən əl verib görüşdüm. Sonradan Əlfəz bəy təqdim elədi İmam Mustafa'ya. Sən demə hansısa ərəb o vaxtı, sərkərdələri, burada ərəblərin yürüyüşü olan vaxtı. Bu o qədər burdan zinət əşyaları toplayıb, qızıl və başqa zinət əşyaları ki, bu o qədər çox olub, apara bilməyib. Bir hissəsini Qəbələ rayonunun Vəndam kəndində falan yerdə dəfn eləyibdi və o xəzinəni çıxarmaq lazımdır. Bilirsiniz, bizim büdcəmiz boşdur və bizim çox böyük ehtiyacımız var. Lal Cəvahirət fondu yaratmışıq. Bunu İmam Mustafa prezidentin yanında sizə təklif edir. Bunu mənə artıq o dillənmir. Əfəz bəy deyir mənə. Amma İmam Mustafayevə istinad edir və o yeri də bilirlər və sizə göstəriləcək o yer. Yəni mən ezam olundum Bakıdan Qəbələyə. Təbii ki, orada heç nə yox. Orada sonra nələr baş verir? Mən axı siyahını vermişəm. Və heç bir şey irəliləyiş yoxdur, təyinat yoxdur və s. var. Qarşısında bu məsələ qaldırılandan sonra prezident bərk əsəbləşir və açıq şəkildə deyir ki, siz gör kimi müdafiə edirsiniz. O gəlib filan kəsin haqqında bu məlumatları verir. Siz də gəlib həmin şəxsin Milli Təhlükəsizlik Naziri təyin olunmasını istəyirsiniz. Bu filan kəslər kimdir? Açmaq istəyirsiniz adlarını? Aça bilməyəcəm. Dövlət başçısına prezidentə yüksək vəzifə tutmuş adamlar haqqında, KQB ilə əməkdaşlıq etmiş adamlar haqqında məlumat verir. Bu adam tədbir müvafiq uyğun tədbirlər görmək əvəzinə. Arxivin açılmasını tələb edirəm. O tələbi yerinə yetirmək əvəzinə hansı addımlar atır? Həmin adamlara, ən azı bir hissəsinə, hansı ki konkret mən bilirəm ki, məndən konkret söhbət eləyənlərə deyib ki, bəs bu adam gəlir, sizin haqqınızda bu məlumatlar verir, siz də onun nazir təyin olmasını istəyir. Və məndən müəyyən şərtlərlə arxivlərin açılmasına razılıq verilməsi istəndi. Hansı şərtlər idi? Və həmin agentura ilə bağlı şərtlər idi. Və mən qəti şəkildə, bir mənalı şəkildə bunu edə bilməyəcəyimi və istifa verməyə hazır olduğumu bildirdim. Yəni həmin şəxslərin adları açıqlanmasın, bunu istəyirdilər sizdə? Bəli. Və həmin şəxslərin sənədlərinin götürülməsi istənilirdi məndə. Mən dedim, qətiyyət. İyun hadisələrinə gəlib çatdıq və o izlaslar olanda, birinci izlasdan mənə ümumiyyətlə xəbərim olmayıb. Müdafiə komitəsinin izlasından heç xəbərim olmayıb. Müdafiə komitəsinin izlasından sonra Müdafiə Nazirliyində operativ iclas olub, xəbərim olmayıb. MTN-də ikinci iclas olub, xəbərim olmayıb. Bütün başa düşürəm ki, siz o vaxtki ölkə rəhbərliyini ittiham edirsiniz ki, bu çevrilişi baş verməsində o da iştirak edib. Mənim çox ciddi şübhələr var. 27 ildə apardığım analiz bu nəticəyə gəlmişəm ki, Azərbaycanda bir xalq hərəkəti başlamışdı. Onun önünü Moskva almaq istədi, ala bilmədi birinci mərhələ. İkinci mərhələdə gördü, ala bilmir təşkilatlarını, öz adamlarını yerləşdirdi xalq cəbhəsinin rəhbərliyində. Üçüncü mərhələ o adamlar hakimiyyətə gəldilər. Dördüncü mərhələdə də o hakimiyyəti, hakimiyyətin yiyəsinə təhvil verdilər.